Mədəniyyət xəbərləri ilə qarşınızdayı. Hoş gördük, hörmətli tamaşaçılar. Xəbərlərin xülasəsinə baxaq, sonra ətraflı olacaq. Şanlı qələbəmiz münasibətiylə Naxçıvanda Zəfər Parkı istifadəyə verildi. Tərtərdə Kreativ Sənaye və Yerli İmkanlar adlı sərgi yarmarkası keçirildi. Los Angelesdə keçirilən BET 2021 mükafatları sahiblərinə təqdim olundu. Bu mükafat məndən daha böyükdür. Bütün qadınlar heyrätamiz və güclü olanlar. Ömrü boyu mənə ilham verən qara dərili qadınlar üçündür. Avropanın nüfuzlu sənət məkanları bir-birindən zəngin yeni kolleksiyalarını ziyarətçilərin ixtiyarına verdi. Tamərbəsiz zamanı Ermənistan silahlı qüvvələrindən atdığı raket və artilleriya atəşlərindən daha çox zərər çəkən tərtərlilər silahlı qüvvələr gününü fərqli şəkildə qeyd ediblər. Rayonda Kreativ Sənaye və Yerli İmkanlar adlı sərgi yarmarkası keçirilib. Satış sərgi xalqımıza qələbə sevincini yaşadan şanlı ordumuza həsr olunub. Sərgi 1-ci və 2-ci Qarabağ müharibəsi qazilərinin eləcə də mədəniyyət sahəsində çalışan digər yaradıcı şəxslərin təşəbbüsü ilə baş tutub. Sərgidə əsasən sənətkarlıq və təsviri sənət nümunələri olmaqla 500-ə yaxın əli işi nümayiş olunub. Satış sərgidə nümayiş olunan əl işləri arasında daha kreativlərini də görmək mümkündür. Məsəl üçün burada oyma sənətinə aid əl işləri sərgilənir, həm də satışa çıxarılır. Bu əl işlərinin üzərində həm milli ornamentlərimizi görmək mümkündür, həm də 44 günlük Vətən müharibəsinin bəzi hissələrinin əks olunduğu səhnələri də müşahidə etmək mümkündür. 44-cü növbətən mübarizəsi hər bir vətəndaşımızda, hər bir sənət sahibində, həz bir sənətçidə öz e, möhtəşəmliyi ilə bir dənə əl dəyərlisi ilham fərisi rolunda oynadı. Şair öz şeirlərində, musiqiçi söz musiqilərində bunları yaddaşlara köçürdüyü kimi, mənim də bacardığım da bu oyma sənətində e, bunu bu e, motivlərə e, qərar verməkdə məqsədim bu oldu. İmmumiyyətlə sərgiyə çıxarılan əl işlərinin əksəriyyəti şanlı Azərbaycan ordusuna, xalqımızın 44 günlük vətən müharibəsində qazandığı qələbəyə həsr olunub. Toxuma iplərdən istifadə olunub, milli atributlarımızdır. Xarı bülbüldür. Uşaqlığımızı canlandırmışıq orada biz. Milliliyə daha çox sünnət vermişik əl işlərimizdə sərgiyə çıxarılan əl işlərinin nümayişindən əlavə satışı da təşkil olunub. Bu səbibli tədbirin keçirilməsində hədəf səfəri bizlərə yaşadanlara minnətdarlıq etmək, eləcə də onlara qayğı göstərməkdir. Belə ki, satış sərgidən əldə ediləcək vəsaitin bir qismi Yaşad fondunun hesabına köçürüləcək. Qarşıya qoyulan məqsədlərdən biri də iqtisadiyyatı mədəniyyətə gətirməsi və yeni məşğulluq yolunun artırılmasıdır və insanlarımız maraqlı olur və istedadlı insanlarımız bura artıq maraqla gəlir. Qeyd edək, satış sərgi 3 ay ərzində hər həftənin istirahət günləri keçiriləcək. Elnur Tofiq Rəşidə Zülfüqarova, İlmin İsfendiyarov xəbərlər. Vətənin namus, bayrağı şərəf, şəhadəti mükafat bilən ölümlə qorxudula bilməz. Sağlığında bu fikirləri söyləyən və bu inancla yaşayan şəhid Niyamın Niftəlizadəni ölüm də amalından ayıra bilmədi. 44 günlük vətən mübaribətinin 23 yaşlı qəhrəmanının xatirəsinə abidə qaldıldı. 30 ilə yaxın düşmən taptağında qalan torpaqlarımız uğrunda can verməyə, qan tökməyə hazır olanların sayəsində azadlığa qovuşdu. Onlar üç rəngli bayrağı yüksəltmək, vətənin namusunu qorumaq üçün keçidlər canlarından. 44 günlük vətən müharibəsində qəhrəmanlıq dastanına çevrilən igidlərimizdən biri də 23 yaşlı şəhid Niyamın Niftəlzadə oldu. Axırıncı dəfə oktyabr ayının 4-də bizimlə danışmışdı Niyam. Niyamın dedi ki, biz arxa cəfədəyik. O bizim narahat olmamağımıza görə bunu demişdi, ancaq 20, 20 sentyabrın 27-sindən ön cəfədə iştirak etmişdir. Hərbi baş komandanın tərəfindən verdiyi səlancamla Niyamın 3 dənə medalla təltif olunmuşdur. Vətən uğrunda medalı, Cəbrayılın azad olmasına görə. Niyamın çox vətənpərvər biridir. Niyamın bu bayrağı şahid kimi dalğalandırdı. Bir paylaşım etmişdi. Yazmışdı ki, vətəni namus, bayrağı şərəf, şəhadəti mükafat bilən ölümlə qorxudula bilməz. Niyamın ölümdən qorxmayıb. Düşmənin üstünə mərtliklə gedibdi. Sentyabrın 27-si şanlı mübarizə tariximiz yazılmağa başlayanda o da cəbhədə idi. Füzuli, Cəbrail və Xocavənd istiqamətində gedən döyüşlərdə şücaət göstərən Niyamın oktyobrun 7-sində Cəbrail istiqamətində şəhidət uğurladı. Biz orada 15 gün bir yerdə olduq. Çox qəhrəman uşaq idi. Çox mərd uşaq idi. Yəni insana orada bir şey öyrəndim ki, insanı yəni üzdən, yəni ilk baxışdan tanıya bilmərsən. Niyamın o qədər sağ küşardı ki, ondan yəni o qədər şey gözləmirdim. Heç kimin yanıma yaralandı, heç kimin mənə yanıma gəlmədi. Amma tək Niyamın gəldi. Allah rəhmət eləsin. Ruhun şad olsun qardaşım. 23 illik həyatı, 44 günlük vətən müharibəsində göstərdiyi şücaət və şəhadəti ilə nümunə oldu Niyamin. Bu gün abidəsinin qarşısına toplaşan hər kəs bir daha xatırlayacaq ki, 30 ilə yaxın işğal altında olan torpaqlar 44 gündə necə azadlığa qovuşdu. Niftullah Məmmədli, Bağır Kərimov, Günel Habirqızı xəbər